Vətən müharibəsi qalibiyyətlə başa çatandan sonra əsas iki məqsəd var. Ərazilərdə mülki insanların məskunlaşması və Azərbaycan-Ermənistan sərhədinin bərpası. Təxminən 1000 kilometrlik ikinci tapşırıq dövlət sərhəd xidmətinin üzərinə düşür. Azərbaycan-Ermənistan sərhədinə getdikcə ölkənin nə qədər böyüdüyünü, nə qədər ərazinin azlığı olduğunu görməmək mümkün deyil. Yol uzanır, əkin otlaq sahələri, aqrar istiqamətdə fantaziyalara yol açır, böyük qayıdışın vacibliyini hər dağıdılmış kəndi görəndə anlamaq mümkün olur. İşğaldan azad olan ərazilərin müxtəlifliyi rayondan rayona keçəndə özünü bir ruza verir. Mincivan ərazisindeyim və bura gələndə niyə görəsə birdən-birə mənim yadıma Bakı düşdü. Təqribi olaraq təsəvvür eləyin, Yasamal ərazisi, Çökəyli və sonra Şubanlı dağları. Burada da təqribən elə bir təsvir var və necə ki biz Yasamal dağlarının üstündə həmin o Çökəylikdə məskunlaşmışıqsa, bu ərazilərin hər birində və hər yerində də mütləq məskunlaşmalıyıq. Azərbaycan-Ermənistan sərhədinin Zəngilan rayonuna düşən ərazisi çətin adlandırmaq yumşaq olar. Sərhəd yüksək dağ silsiləsi boyu ilə keçir. 800-2200 metr arası dəyişən və getdikcə dağlara qalxan bütün yüksəkliklər sərhədçilərin nəzarətindədir. Vətən müharibəsi zamanı bu istiqamətlərdə məhz Dövlət Sərhəd Xidmətinin döyüşçüləri də irəli atılıb. Azərbaycan-İran sərhədini boyu irəliyən və Zəngilan rayonunu düşməndən azad edən sərhəd xüsusi təyinatlıların döyüş yolu hər tərəfli çətin olub. Bizim güclü döyüşlər apardığımız ərazilər Cəbrayıl rayonuna, Kavdar və Mirək kəndləri ətrafında olub ki, hansı ki orada düşmənin ön xətti yarıldıqdan sonra üçüncü səddi vardı ki, hansı ki o səd daha güclü olur. Daha güclü silahlarla, artilleriya silahlarla daha da gücləndirilmiş olur. Buranı yarmaq daha çox çətin olur. Bizə verilmiş tapşırıq həmin səddi yarmaq. Bununla da biz daha irəli gedib tarixi abidəmiz olan Xudafərin körpüsünü, daha sonra Zəngilan ərazisini rayonuna düşməndən azad eləməkdir bizim tapşırığımız. İlkin olaraq biz döyüşlərə cəlb olunanda bizə verilmiş tapşırıq əsasən biz başladıq Cəbrayıl rayonunun Mirək kəndi Hacılar, Mirək, Kavdar kəndləri istiqamətində döyüşləri və əməliyyata başladıq. Oraya yaxınlaşmaq çətin idi. Çünki düşmən hündürdə oturmuşdu, yüksəkliklərdə oturmuşdu. Yaxınlaşmaq daha çətin idi, amma biz müxtəlif üsullarla ora sızmağı bacardıq. Ön xəttə, düşmən səngərinə daxil olduqdan sonra düşməni orada məhv elədik, qaçanlar qaçdı. Və biz həmin yüksəklikləri ələ keçirdikdən sonra düşmən məcbur oldu ki, həmin nöqtələri atıb geri çəkilsin. Həmin döyüşlər zamanı biz düşməndən xeyli sayda silah, sursat, qənimətlər də hətta ələ keçirmiş ki, hansı ki biz orada daha çox silahlar var idi, tank əleyhinə, artilleriya qurğuları var ki, onları biz hansını ələ keçirmişdik. Sərhədə aparan yol məşhur Vecnəli Qızıl Zavodunun yanından keçir. Vətən müharibəsinə qədər erməni biznesmen Vartan Sirmakes məhz burada, Azərbaycanın varlı qızıl yataqlarından birində milyonlarla gəlir əldə edirdi. Düşmən bu ərazidən qaçanda hətta Belaz markalı karxana avtomobillərini apara bilmədiyindən onlar da sıradan çıxarıb. Zavodun minalanma təhlükəsi olduğundan sexlərə daxil olmuruq. Bizim zəfərdən sonra sərhədlərə yol məhz bu zavodun ərazisindən keçir. Yüksək dağ şəraitində qışda xidmətin nə qədər çətin olduğunu öz üzərimdə hiss etdim. İti bucaq altında dağın zirvəsinə qalxmaq, lazım olanda ərzaq və yanacaq daşımaq üçün pəhlivan sağlamlığına malik olmalısan. Sərhədçilərimiz bu dağları elə belə yox, döyüşərək qalxıb. Dağ silsiləsinin üstündəki postlar elə yerləşdirilib ki, onlar bir-birini və əks tərəfi tam görür. Heç bir boş, nəzarətdən kənar ərazi qalmayıb. Birinci Qarabağ müharibəsindən sonra düşmən işğal etdiyi ərazilərdə yüksəkliklər yerləşmişdi. İndi vəziyyət tam dəyişib. Azərbaycan-Ermənistan sərhəddindəyik. Əslində qalsa bu sözü bəlkə də 25-30 ildən artıq idi ki, mən demək istəyirdim və nəhayət ki, bu bizim sərhədçilər kimi mənə də qismət oldu. Dəniz səviyyəsində 1600 metr yüksəklikdə bizim sərhədçilərimiz bu istiqamətdə, Vecnəli istiqamətində Azərbaycan-Ermənistan sərhəddində öz xidməti vəzifəsini yerinə yetirir. Küləyin, soyuğun, şaxtanın, çətin reliefin olmasına baxmayaraq tam arxayınlıqla demək olar ki, Azərbaycan sərhədçiləri məhz bu istiqamətdə
bizim təhlükəsizliyimizi tam təmin ediblər. Zəngilan dağlarının küləyi ilə Bakı küləyini fərqi qoyanda paytaxt uduzur. Buna baxmayaraq, postlarda xidmət qaydası üzə gedir. Sərhədçilərin texniki təminatı onlara istənilən hava şəraitində audio-vizual nəzarət etmək imkanı verir. Düşmən postlarında olan istənilən hərəkət, yer dəyişmə sərhədçilərimizin gözündən yayılmır. Gecə gündüz postlarda xidmət aparan sərhədçilərin mütləq əksəriyyəti döyüş görmüşlərdir. Çox qürur verici məqsəddir. Məqsədimizi şükür əldə elədik. Biz Azərbaycan sərhədlərinə gəldik, yetişdik. Bizim üçün çox fəxr oldu. Fəxr oldu ki, Cəbrayıl Zəngilan uğrunda gedən döyüşlərdə həm Cəbrayılda, həm Zəngilan rayonlarında müzəffər bayrağımızı layiqincə bu torpaqlarda astıq. Hava tam qaralıb, yollarda təhlükəsizliyi nəzərə alaraq aşağı düşürük. Növbəti günə hazırlaşmalı, sərhədçilərin xidmət etdiyi digər əraziləri və Azərbaycan-Ermənistan sərhədi boyu gəzmək üçün plan hazırlanmalıdır. Səhər gün çıxan kimi yenə də yola çıxırıq. Yolüstü Zəngilanın girişi və bu ərazidə olan şəhidlər xiyabanı diqqətimizi çəkməyə bilməzdi. Mina təhlükəsi yaxınlaşmağa imkan vermir. Bu dəfə istiqamət Qubadlı və Laçındır. Vətən müharibəsi zamanı bu istiqamətlərdə də sərhədçilər döyüşüb. Yol boyu irəlilədikcə, bizi müşahidə edən zabitlərin hər kənd uğrunda necə döyüşdüklərindən danışdıqda başa düşmək olur ki, düşmən bizə qarşı nə qədər hərbi hilə işlədib. Şayıqlı kəndi istiqamətindəyik, məhz burada da şiddətli döyüşlər gedib. Xəritə ilə baxanda Azərbaycan-Ermənistan sərhədi burdan elə də uzaq deyil və məhz bu istiqamətdə Dövlət Sərhəd Xidmətinin xüsusi təyinatlıları çox döyüşüblər. Gördüyünüz bu səngərlərin hər biri bizim düşmənlərimizə aiddir və təbii ki, hər birindən başa çıxan hər bir şəxs dərhal görə bilər ki, düşmən burada konkret nizamnaməyə uyğun olaraq səngərləri qazıb. Onlar çox gözəl bildilər ki, məhz onların üstünə gələn heç də adi qüvvə deyil. Dövlət Sərhəd Xidmətinin xüsusi təyinatlarıdır və onlarla döyüşmək heç də asan olmayacaq. Elə ona görə də əllərindən gələn eləyirdilər ki, hətta bu istiqamətdə, sərhədə çox az bir qalmış məsafədə sona qədər döyüşsünlər. Amma alınmadı. Bizim döyüşçülərimiz bu istiqamətdə də uğurlu əməliyyatlar keçirdərək düşməni məhv elədi və birbaşa dövlət sərhədinə tərəf irəliləməyə başladı. Hücumlarımız Vətən müharibəsi tarixində ən iti sürətdə bizim hücumumuz olubdur. Məhz sizin? Bəli, sərhədçilərin qarşına qoymuş tapşırığı ki, Cəbrayıl istiqamətindən başlayıb, düz Zəngilana qədər bütün əraziləri sürətlə, bir sutka ərzində biz 105 kilometr. Bir sutka? Bəli, 105 kilometr məsafəni qət etdirmişsiniz. Çatdırdıq. Çünki bizə inam var idi. Ali Başkomandan tərəfindən sərhədçilərə inan var idi. Düşmən Zəngilanı işğal etdikdən sonra İranla sərhədin qorunması belə təmin etməyib. Bu azmış kimi sərhəd boyu məftil maniyələr sərhəd zulağı tam sıradan çıxarılıb. Hərəkət etdiyimiz yol isə əslində yol deyil. Vaxtilə burada Naxçıvana qatar yolu çəkilmişdi. Düşmən ərazini işğal edən kimi şpal və relsləri son dənəsinə qədər söküb aparıb. Sərhədçilərimiz bu əraziləri düşməndən azad edən kimi ilk olaraq öz işlərini təşkil edib. Azərbaycan-İran sərhədinin Zəngilan istiqamətində nəzarət təmin olunub. Keçmiş dəmir, indiki avtomobil yolu boyu bizim sərhəd naryadlarına tez-tez rast gəlmək mümkündür. Düşmən İranla sərhəd maniyə zulaqlarını tam dağıtdığından sərhəddə tam nəzarət etmək üçün naryadların sayı artırılıb. Bütün ərazi boyu hərəkət etdikcə sərhədçilərin işinin tək sərhəddi qorumaq olmadığını anlamaq və görmək mümkündür. Düşmənlə sərhədin qorunmasının effektivliyini artırmaq üçün sərhədçilər ərazidə yolların da çəkilməsinə xüsusi fikir verir. Tezliklə bu ərazidə məskunlaşacaq azərbaycanlıların daha bir problemini sərhədçilər özü həll edir, yəni yol çəkir. Amma bu yolların çəkilməsindən əvvəl bu əraziləri sərhədçilər şiddətli döyüşlərlə düşməndən azad edib. İran ərazisindən çəkilən kadrlarda bunu görmək mümkündür. Cənubi azərbaycanlıların sevinci bizim ordunun irəliləməsindən xəbər verir. Bura Ermənistandır. Vah, məzid! Aladinsiz! Aladinsiz! Cəbrayıldan biz istiqamət götürdük. Düşmənin 11 kilometr yarım dərinliyində, Xudafərin istiqamətində düşmənin arxasına sızma əməliyyatı yerinə yetirdik. Burada biz düşmənin müqaviməti ilə rastlaşdıq. Düşmən müqaviməti bizim bölmələr tərəfindən qırıldıqdan sonra Xudafərin işğaldan azad olundu və Araz qırağı biz Zəngilan rayonu istiqamətinə hərəkət elədik.
Artıq biz oktyabrın 19-uydu, Zəncilan rayonuna daxil olmuşduq. Burada düşmən mövqeləri, hazırlanmış mövqeləri var idi. Biz onlarla qarşılaşdıq və burada aktiv döyüş əməliyyatları gedirdi. Ancaq düşmən müqavimətini biz qırdıq. Biz onları geri çəkilməyə məcbur elədik. Həmin gün artıq 20-si oktyabr idi ki, Zəncilan tam işğaldan azad olundu. Yaşasın Azərbaycanın zəfərin ordusu! Ama bu bunlardır, bu bunlardır. Zane, zane, zane! Zəngilan, Qubadlı, Laçın rayonlarının əraziləri dağlıq baxımından bir-birinə oxşasa da, yüksəkliklərin tezsiz dəyişməsi havada da dərhal özünü biruzə verir. Əgər Zəngilanda qara rəst gəlmək nadir hal idisə, sərhəd boyu Qubadlı ərazisinə keçəndə havanın daha qarlı və şaxtalı olduğunu görmək mümkün idi. İşğaldan azad olunan ərazilərə baxdıqca, müharibədən sonra bu ərazilərdə nələr etmək olar fikri daim dolaşır. Ək, becə, mal qara saxla, arı pətəkləri qur, meyvə bağları sal, balıq yetişdir. Bir sözlə, burada əsil yaşamalı ərazidir və düşmənə yuxarıdan aşağı bax. Hazırda elə bizim sərhədçilər də bu ərazilərdə bütün yüksəkliklərə sahibdir. Onların xidmətinə baxanda tam arxayın sanki bura köçüb rahat işləyə və yaşaya bilərsən. Daim dövlət sərhədinin mühafizə və müdafiə əmrində biz hərbi qulluqçular dayanırıq. Erməniləri buradan müəyyən ərazilərdən müşahidə edirik. Yəni onlar daim müharibədən məğlub olan bir ordunun hərbi qulluqçuları kimi yəni həmişə səngərlərdə gizlənirlər. Yəni baş çıxardı, bizə baxa bilmirlər. Dəniz səviyyəsində 1500 metr təqribən yüksəklikdə Azərbaycan ərazisində və məhz bu nöqtədən Ermənistanın bir hissəsi əlimizin içindəki kimi görünür. Qafan şəhəri istiqamətləri, Qafan şəhəri yaxınlığında olan həmin o məşhur aerodrom, faydalı qazıntılar kombinatı, şəhərin içinə diqqətlə baxanda orada hətta düşmənin tank alayının da bazasını görmək mümkündür. Bir sözlə, bu istiqamətdən biz əks tərəfin çox böyük bir zonasına nəzarət edə bilirik. Və ən əsasında mənim xüsusən xoşuma gələn bir məqam aeroportun düz gözümüzün qabağında olmasıdır və bu hələ harasıdır. 200 metrliyimdə Qafan aeroportudur. Qafan aeroportunun arxasında isə gördüyünüz həmin o yol Gorus Qafan trasıdır. Bir sözlə, biz heç də burada hələ belə dayanmamışıq. Konkret olaraq bu ərazilərin hamısı Azərbaycana məxsus olan torpaqlardır. Və biz daha çox yaxınlaşa bilərdik təbii ki aeroporta, çünki yenə də Azərbaycan ərazisində olacaqdıq, amma hər halda təhlükəsizlik məqamlarını nəzərə alırıq, hər şey baş verə bilər. Məhz bu baxımdan elə burada dayanmağımız daha bəsirətlidir, amma hər bir halda indiyə kimi görmək istədiyimiz, arzusunda olduğumuz ərazilərdən biri də məhz buraydı. Xəritə ilə baxanda belə görmək mümkündür ki, bizim sərhəd düz Qafan aeroportunun qalxmaz olağının bir neçə metrliyindədir. Təbii belə olan halda düşmənin ən strateji obyektlərindən istifadədən söhbət belə gedə bilməz. Qafan aeroportu hazırda boşdur. Elə Qafanın özünə və ətraf kəndlərinə baxanda da orada həyatın çox sönük olduğunu görmək mümkün idi. Hətta bizi uzaqdan sərhəddə görən istər mülki, istərsə də hərbi şermələr dərhal gözdən itməyə çalışırdı. Qalib Azərbaycan və məğlub erməni psixologiyası burada öz sözü deyir. Bizim sərhədçi şəstlə mövqeyində durub düşmən ərazisində nəzarət edir, əks tərəf isə gözə görsənməməyə çalışır. Vaxt ilə biz işğalda olan ərazilərə səngərin atəş mazğallarından baxırdıq. Artıq işğaldan azad olunmuş sərhəddən düşmən ərazisində rahat baxırıq. Məqsəd Azərbaycan Respublikasının işğalda olmuş torpaqların azad edilməsi idi. Bununla yanaşı bizim şəxsiyyətin və hər birin döyüşçünün qəlbində bir his var idi. O his indiyə dək vətən müharibəsinə başlanmasına dək olan şəhidlərimizin qisası hissi idi. Düşmənə ağır, sarsıcı zərbələr, itkilər verildi və bu döyüş əməliyyatı zamanı müşahidə etdiyim Yusufzadə Xudayar özünü bu düşmən qüvvələrinin üzərinə ataraq ordu üçün, silahlı qüvvələr üçün nümunə olacaq dərəcədə qəhrəmanlıq, şücayət və mərdliklə onlara böyük itkilər verdi. Hansı ki, düşmən o itkilərlə sarsıldı.
çox sarsıldı. Və onlar hücumları planı, hücum planı, Zəngilan rayonu əks hücum planı tam pozularaq, itkiləri böyük verərək geriyə çəkilməyə məcbur oldular. Bununla da Xudayar Yusufzadə digər şəhidlərimiz kimi şəhidlik zirvəsinə, haqq dünyasında böyük bu zirvəyə ucaldı. Vətən müharibəsində hər bir qoşun növü kimi sərhədçilərin də əməyi və döyüşü danılmazdır. Məxfilik qrifi hələ də sərhədçilərin harada, necə və nə istifadə etməklə düşməni necə məhv etdiyini danışmağa imkan vermir. Sərhədçilərlə isə danışanda belə döyüşçülərin nə qədər əmrə və tapşırıqlara müntəzir olduqlarını görmək mümkün idi. Döyüşlərdən danışan sərhədçilərin gözlərinə baxanda çox məqamdan hali olursan. Dilləri az desə də, gözləri bütün gördüklərini danışır. Ələxüsus da vətən müharibəsi qəhrəmanı ilə söhbət edəndə onun döyüşkənliyinə, cəsarət və əsl vətən daşı olmasına qibdə ilə baxmamaq mümkün deyil. Düzünü deyim, sözün yaxşı mənasında paxıllıq mənə güc gəlir. Və sadəlif bir sual verirəm ki, nə etmisən ki, vətən müharibəsi qəhrəmanı adına layiq görülmüsən? Həmin adı müəyyən müddəalar var ki, hansı ki, strateji yüksəkliklərin götürülməsi zamanı əməliyyat qruplarına rəhbəri etmiş rəhbərlər, həmin yüksəklikləri götürən zaman qruplardakı heyətdə psixoloji ruh yaratmaq, vətənpərvərlik, döyüşçü əzmi, belə bir belə deyim də sizə, göstəricilər lazımdır ki, şükür Allaha bizim heyətimizdə hamıda psixoloji vəziyyət yüksək idi. Bir kəlmə deməklə həmin yüksəklik götürülməlidir, filan saatdə həmin yüksəklik götürülməlidir. Hamıda yüksək psixoloji durum yüksəkliyi idi, fiziki hazırlıq yüksəkliyi idi, yüksək peşəkarlıq qabiliyyəti var idi. Yenə deyirəm, Cənab Ali Başkomandan bizə bu fəxri adı layiq gördü. Sağ olsun, bir daha minnətdarlığımı bildiririm. Laçın ərazisində isə düşmənlərin növbəti vandalizmi ilə rastlaşırıq. Yüksək dağ, Laçın platolarında yerləşən əkinə yararlı hektarlarla torpaq ərazilərində hələ də mina təhlükəsi qalmaqdadır. Bu səbəbdən ehtiyatla sərhəd boyu yerləşən postlara doğru ilerlədikcə, düşmən ərazisindən də göz gəzdirmək mümkün olur və qədim Alban məbədi yaxınlığında yerləşən yerli sakinlərin Seyidlər kəndi kimi tanıdığı Cicimli kəndini görürük. Kənd və məscid Füzuli, Cəbrayıl, Zəngilan, Qarabağın hər bir kəndindəki kimi tamamilə dağılıb. Dərədə yerləşən bu kəndin xüsusi gözəlliyi var. Amma dağıntılar Cicimlinin gözəlliyini yalnız təsəvvür etmək imkanı verir. Biz Cicimli kəndinin məscidindəyik. Ətrafına belə baxanda bəlli olur ki, düşmən buradan donuzxana kimi istifadə edib. Kənd, ərazi hamısı işğaldan azad olunub və hal-hazırda yüksəkliklərdə bizim Dövlət Sərhəd Xidmətinin postları da dayanıb. Hörmət əlaməti olaraq biz ayaqqabı ilə bu içəri keçmək istəmirik. Və olmaz da təbii ki, biz dinimizə, tariximizə hörmətlə yanaşırıq. Amma hətta buradan baxanda belə düşmənin bizim məsciddən necə istifadə elədiyini görmək mümkündür. Düşmənin nə qədər təhlükəli olduğunu öz üzərimizdə hiss etdik. Ali Başkomandanın dediyi kimi, ermənilərin hələ də bizə mina xəritələrini verməməsi hər bir ərazidə mina təhlükəsi yaradır. İşğaldan azad olunmuş ərazilərdə durmadan mina təmizləmə işləri aparılır. Amma hər an ehtiyatlı olmaq lazımdır. Elə sərhədçilərin ehtiyatlı və peşəkar olması bizi ölümdən qurtardı. Artıq çəkilişləri bitirib Güləbirdə düşəndə sərhədçi zabitin mina qışqırması qanımızın arasına girdi. Biz minalanmış sahədə idik. Sərhədçi zabitlərin peşəkarlığı burada da özünü biruzə verdi. Dərhal 5 ədəd mina aşkar edildi. Bəlli oldu ki, bu TM-62P2 tank əleyhinə minalardır. Ölüm saçan sursat aşkar edilən kimi ərazidə əlaltı vasitələrlə minaların olduğunu bildirən yazılar və maniyalar qoyuldu. Mina axtaranlarla əlaqə saxlanılıb, aşkar edilən minaların dəqiq koordinatları ötürüldü. Minalı sahəyə düşüb oradan çıxmağın hələ də stresini mən sizə başa sala bilmirəm. İnanmıram ki, başa da sala bilim, amma hər halda sonradan həmin o ərazidən geri çəkiləndən sonra minanın partlayıcısı ilə təkər arasındakı məsafəni ölçdüm. Bax, düz bu qədər idi. Artıq Laçın ərazisindən çıxanda bəlli oldu ki, mina təmizləyənlər ərazidədir və düşmənin qoyub getdiyi daha bir təxribatın qarşısı alındı. Qayıdarkən hələ yol boyu düşmənin gücü çatdı-çatmadı, hər bir yeri dağıtmasına şahid olurdu. Kəndlər, yollar,
Həkəri çayı üzərindən keçən körpülər partlanmışdı. Bu səbəbdən UAZ avtomobili daha çox çay kateri funksiyasını yerinə yetirməli olurdu. Sərhədçilərin, ümumilikdə silahlı qüvvələrimizin gördüyü böyük iş torpaqların azad edilməsi, əraziyə nəzarət, düşməni, hətta öz ərazisində belə başlı qaldırmağa qoymamaq, yolların çəkilməsi, mina təmizləmə əməliyyatı və görə bilmədiyim bir çox işlər Dədə Qorqudun məşhur ifadəsini yada salmaya bilməz. Torpağın yurd olması üçün iki şərt lazımdır. Qorumaq və əkib becərmək. Silahlı qüvvələrimiz torpağı azad etdi, sərhədçilərimiz onu qoruyur. Qalır, əkib becərmək. Bunun üçün isə bizim adi vətəndaşların haralı olmasından asılı olmayaraq bu ərazilərə qayıtmağımız şərtdir. Məhz bizim adi vətəndaşların. Düşməndən qalmış evdə də, dağıdılmış evlərdə də özümüzə şərait yaradıb yaşaya bilərik. Bir neçə ay Həkəridən və ya hansısa bulaqdan vedrə ilə su daşımağa, ağzı küt baltı ilə odun doğramağa, səhərlər bir stəkan qaynar çayın istisinə qızınmağa, böyüləyəndə su qızdırıb çinməyə dözmək olar. Əsas, bura qayıdıb bütün çətinlikləri vecinə almadan yaşamaq istəyidir. Fədai vətəndaş olaraq səmimi torpaqda yaşamaq istəyi. Ərazidən yerləşən silahlı qüvvələrimizin istənilən növünü gördükcə başa düşürdüm ki, bizim bu ərazilərə qayıdışımız sərhədçiyə, kəşfiyyatçıya, tankçıya, dron operatoruna, bir sözlə hər bir hərbçiyə əlavə güc verə bilər. Bu bir neçə gün ərzində Zəngilan, Qubadlı, Laçın ərazilərində olduq və gördük ki, hərbçilərimiz həqiqətən nə dərəcədə böyük iş görüblər, nə qədər torpaqları işğaldan azad ediblər. Dövlət Sərhəd Xidməti Ermənistan-Azərbaycan sərhəddi boyu bütün əraziləri nəzarətdə saxlayır və tam əmin olmaq mümkündür ki, sərhədçilər bu tərəfləri ciddi cəhdlə var qüvvəsi ilə qoruyur. Qalır yalnız bir məqam, bizim mülkülərin bu torpaqlara qayıtmağımız. Düzdür, mən indi buradan əks tərəfə, Bakıya doğru gedirəm. Amma əksinə qalsa minlərlə, on minlərlə adam əksinə Bakıdan bu istiqamətə, Qubadlıya, Zəngilana, Laçına, bir sözlə işğaldan azad olunmuş bütün rayonlara getməlidir.